Mən Xalq Məhkəməsi qarşısına çıxmağa hazıram, amma bir şərtim var. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan mətbuat konfransında deyib. Paşinyan şərtini açıqlayıb. İctimai və siyasi qüvvələrlə dürüst və səmimi dialoq şərti ilə səfərlərimə görə cavab verməyə hazıram. Amma əvvəlki hökumətin nümayəndələrindən Qarabağla bağlı danışıqları ərazi-güzəştlərinə gətirib çıxarmadıqlarına görə cavab vermələrini tələb edirəm. Paşinyan bildirib ki, Məhsul vəziyyətdən məsul olan və örkə başçısı olaraq xalqın qarşısına çıxmalı olan məs'uddur. Bununla birlikdə lazımi nəticələr çıxarmaq üçün iqtisadiyyat bütün detallardan xəbərdar olmalıdır. 2018-ci ilin mayında hakimiyyətə gələndə danışıqlar prosesi geri dönüş nöqtəsində idi. Danışıqlar prosesi ərazi güzəştlərinin status zəmanəti olmadan cizgilərinə açıq şəkildə göstərdi. Yəni başqa sözlə Heç bir şey əvəzinə ərazilər şərti masada idi. O zaman da əvvəlki hökumətin nümayəndələri mənim Qarabağı təslim etməyə gəldiyimi ittihya etdilər. Ermənistanın baş naziri qeyd edib ki, bu şərti dəyişdirməyə çalışsa da, heç nəyə müvəffəq ola bilməyib. Ərazilərin təslim edilməsi barədə bir fikir birliyi artıq bütün beynəlxalq ictimaiyyətdə formalaşdı. Bu konsensusu dəyişə bilmədik, bəlkə vəziyyəti səf qiymətləndirdik. Ancaq nə edə bildik?